Noyabrın 10-u saat 18:00 olan faktiki hava məlumatı açıqlanıb. Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən bildirir ki, ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edir. Belə ki, Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi gündüzkünə nisbətən zəifləyib. Bölgələrdə isə yağıntılı hava şəraiti müşahidə olunur. Belə ki, Daşkəsən, Gədəbəy, Qax, Şəmkir, Oğuz, Quba, Altıağac, Şəki, Xaltan, Mingəçevir, Lənkəran və Astarada ara bir yağış yağır. Qusar, Xınalıq və Şahdağda isə hazırda qar yağır. Məlumatda qeyd olunub ki, ölkədə müşahidə olunan qeyri-sabit hava noyabr ayının 11-i səhər saatlarına qədər davam edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi bir də əhalini küləkli və yağıntılı hava şəraitində ehtiyatlı olmağa və təhlükəsizlik qaydalarına əməl etməyə çağırır.